Özbekistandakı Heydər Əliyev adlı Azərbaycan Mədəniyyət Mərkəzində Novruz Bayramı münasibətilə tədbir keçirilib. Tədbirdə Azərbaycan Özbekistandakı səfirliyinin əməkdaşları, Türkiyə səfirliyinin diplomatları, Özbekistan incəsənət xadimləri, yerli azərbaycanlılar, Daşkənddəki ali məktəblərin müəllim və tələbələri iştirak ediblər. Qonaqlar Bahar Bayramı münasibətilə Mədəniyyət Mərkəzində açılan Bahar Çələngi sərgisi ilə tanış olublar. Tədbir iştirakçılarını Novruz bayramı münasibətilə təbrik edən mərkəzin direktoru Samir Abbasov, milli bayramımız olan Novruzun bütün Türk dünyası ölkələrində qeyd olunması, dilimiz, dinimiz, soykökümüz, mədəniyyətimiz kimi ortaq bayramlarımızın da xalqlarımızı birləşdirdiyini söyləyib. Çıxış edənlər Novruzun sülhə, dostluğa, əmin-amanlığa çağırış, yenilik və barış bayramı olduğunu qeyd edib. Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi milli dəyərlərimizi yüksək qiymətləndirərək Novruz bayramı qeyd edir. Novruz bayramı Türk xalqlarının qədim və böyük bayramıdır. Dünyada hər bir xalq öz yeni ilini qeyd edir. Lakin Türk xalqları, məsələ, özbəylər, azərbaycanlılar bu bayramı yazda, təbiətin yeniləndiyi dövrdə qeyd edirlər. Mən Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik edirəm. Tədbirin bədii hissəsində mərkəzin layihəsi ilə hazırlanan Azərbaycan-Özbəkistan dostluğuna həsr olunan Dostluğun Məti musiqi klipi nümayiş etdirilib. Bayram tədbiri tələbələrin şeir kompozisiyası və rəqs qrupunun çıxışı ilə davam edib.